Belçika'nın paytaxtı Brüksel şəhərində bir neçə gün öncə döyülmüş həmvətənlərimizə dəstək məqsədi ilə orada yaşayan azərbaycanlılar bir yerə yığılıblar. Biqazo xəbər-əstrinadan xəbər verir ki, Belçika polisi soydaşlarımızı saxlayıb. Bunun səbəbi isə Berlində yaşayan Cəmal Əli adlı azərbaycanlının polisiə zəng gedərək həmvətənlərimizin ora terror məqsədi ilə yığıclığını deməsi olub. Camaləlinin iftiraya və satqınlığa əsaslanan hərəkətinə Erməni dərmanına su tökməkdən başqa add tapmaq olmur. Qeyd edək ki, Camaləli Meydan TV-nin əməkdaşı olub.